Məndən qabaqda. Bismillah. Bismillah. Həmən atdı. Allah yetirdi səni mənim üçün. Ay Allahın heyvanı. Yoxsa gecə düzdə azardım. Ey qohumlarımın yanında nə qorxum var, nə ürküm. Hey, ay Əlövsət, axşamın xeyir, ay Əlövsət, axşamın xeyir. Görməli günlərimiz varmış bizim, ha. Minlərlə araba düzdük. Bu nə bəladır başımıza gəlir bizim, ay Əlövsət. Bu nə bəladır, bu nə günlərdir görürük biz, bu nə günlərdir. Ay Allah, ay Allah, ay Allah. Bu nə? Harada görmüşəm səni? Yanımızdakı çaxtın urusu deyilsən? Да, бабуля, Урус. Денис Федорович здорово напугала меня. Я тут думала, Оли воскресла. Sen ölüyor. Nə bilim, bəlkə ölmüşəm. Heç xəbərim yox. Ay Urus, buralarda nə gəzirsən? Uruslar, пошёл, пошёл. Kənddə sizkilər yoxdur, yox, yox. Нет, бабуля, в вашей деревне наши христиане, наши братья. Армяне, рус, kardeş, kardeş. Ay Urus, Bakının növkü olmasaydı, indi o Hitler binamus gəlib oturmuşdu Məskiyonun göbəyində. Nə oldu? İndi biz düşmən olduq. Dədə baba torpaqlarımızı əlimizdən alıb ermənilərə verirsən. Ey, müharibə vaxtı, yorğan döşəyimin yunundan düz 50 cüt əlcək toxumuşam sizi. Gözümüzdən gəlsin, irinə qana dönsün. Nədir? İndi gəlib müsəlman qəbirlərinə xaç qoyursan, çörəyi dizinin üstündə olan bir namus. Tuz sənin üzünə. А ну-ка, бабуля, полегче. То, что ты бормочешь здесь по-татарски, мне это не интересно вообще. Вообще не интересно. У меня желудок пустой, жрать хочется. Кушать есть что-нибудь? А что тебе там в чувале? Может, здесь найдется сыр с лепешкой? Кроме этого барахла ничего нету. А что это за книга? Dəymə, a kafir. Qurandır. Quran, Quran. А, Карен, ты где пропал? Мрамор на гробе всего оказалось 23. Значит, тебе еще у нас обманул. Да, Он говорит, 53. а здесь 23. Вот карманный вор. Как-нибудь поймаем. Она Денис, Да? куда его? Кого, кого? Это обыкновенная старуха. Нет, Ара. Знаешь, кто она? Кто? Бывшая сестру моей сестры. Sedef karı sen beni tanıdın. Niyə tanımadın? Karen sən də. Azmı evimdə çörək yemisən. Azmı qonağın olmuşam. Hə? Qabağında qoç kəstirmişəm ayağının. Gözündən gəlsin sənin. Hele ona göre de birinci sen öyle vurdum. Üstüne bak. Ama aktardım koldan kızıldan hiç mi tatmadın? Pul qızıl nə gəzir məndə? Pul qızıl nə gəzir? Ne şu? E bir şu. Bizden ne kadar kızıl apardı. Hele ki dışın marmarlarını da bize sattı. Biz de bu yönleri İranlılara sattık. Kardeş sen niye kasmamışsın? Oğlum qohumların sana aparmadı ha? Hələ qohumlarının yanındayam da. Burada özgə kim var? Sən də ki gəlinimin, Marqonun qardaşısan. Ey, amma İmam balam bədbəxt oldu, İmam balam. Ay Allah. А, Карен, кончай дело, пойдем пожрать хочется. Arkadaş bir Sadaf karı. Vallahi memlük değil. Bizde biri var ha. Taşnak kayıklı aşut. Birden seni görse, dalga kaynar sımalar bağlayacak. Gel ondan sonra ben seni vururum. Kaynar sımalardan yaxşı olar. Ты что? Ты что? Тань, ты что, старуху убиваешь? Пошел, пошел! Да брось ты! Пошел отсюда вообще! Ты что, с ума сошел? Старуха, ты умирай сама, а то хуже будет.